Ve la nehrucu minel erham. Biz adet olunmuş yerden dünyaya gelmeriz. İnnemâ nehrucu minel fehzileynen. Sağ buddan dünyaya geliriz. Bud. Allame Meclisi, Bihar Lenvar. Bu bir mənbə. Digər mənbə Necm-i Saqib, fəqət mənbələri deyim bu hədisdən. Birinci cilddə, səhifə 110-da eyni şey təkrar olunur. Şeyh Abbas Qumminin Muntəhəl Amal Fi Tevarixin Nəbi Vəl Al ikinci cilddə səhifə 560-da yenə həmən şey qeyd olunur. İmam təbii yolla dünyaya gəlmir. İmam anasının sağ budundan dünyaya gəlir. İndi bir şiyə kimi